20 ildən çoxdur ki, kiçik sahibkarlıqla məşğul olan Rəhman Əhmədov Yapı Kredit Bank Azərbaycandan şikayətçidir. O bildirir ki, bank ona qarşı saxta iddia qaldırıb. Belə ki, bank bildirir ki, güya Rəhman Əhmədov onlardan kredit götürüb. Halbuki kreditin götürülməsi ilə bağlı bank tərəfindən heç bir mədaxil məxaric sənədi göstərilmir. Nəsimi rayon məhkəməsində gedən prosesdən narazı qalan şikayətçi bildirir ki, məhkəmə bu işə qərəzli yanaşır. Kiçik sahibkarlıqla məşğulam, 20 ildən çoxdur ki, ticarətlə məşğul oluram. 10 ildən çox, 10 ildən çoxdur ki, banklarla işləmişik, heç bir problemsiz, heç bir problemimiz olmayıb, heç bir nöqsan olmayıb. Yapı Kredit Bank bizi iddia qaldırıb ki, güya onların göstərdikləri tarixlərdə biz kredit götürmüşük. Halbuki belə bir şeylər olmayıb. Bizim məhkəmədən tələbimiz o idi ki, götürdüyümüz pulların, əgər götürmüşüksə, onların kassa mədaxil çeklərini bizə təqdim eləsinlər. Onu da təqdim eləmədilər. Məhkəmə ümumiyyətlə bizim qərarımızı, belə deyək, iddiamızı bərpa eləmədilər. Mən xahiş edərdim ki, bu məsələ ilə bağlı və yaxud istintaq idarəsində araşdırılsınmı, və yaxud korrupsiyada araşdırılsınmı, bu məsələ ilə bağlı ciddi yanaşsınlar, ciddi məşğul olsunlar. Çünki bu tarixlərdə, məhkəmənin çıxartdığı tarixlərdə bankın məhkəməyə qaldırdığı iddia tarixlərində biz heç bir pulu götürməmişik. Əgər götürmüşüksə, bizim tələbimiz budur ki, həmin götürdüyümüz pulların kassa mədaxil çeklərini məhkəmədə gətirsinlər, təqdim edəsinlər. Bugün Nəsim rayon məhkəməsində hörmətli iş adamın işi ilə bağlı, Rəhman müəllimin işi ilə bağlı iştirak elədim məhkəmədə. Mən çox təəssüflə ayrılıram buradan, həm də acı təəssüratla, ona görə ki, gənc olmasına baxmayaraq bizim hörmətli hakimimiz heç bir arqument olmadan hər biri vəkillərdə tələb eləməklə bir yerdə konkret iki arqument tələb olunduğu halda heç birini dəvət eləmədi, heç birini tələb eləmədi və əsassız olaraq mən hesab eləyirəm ki, qərar qəbul elədi. Tələb olunan, hesab eləyirəm ki, tələb olunan sənəddən biri demək mövcud mübahisəli aralarında mübahisə yaranan bankın mədaxil məxaric götürülən kreditlə bağlı mədaxil məxaric orderinin tələb olunmamasıdır və onsuz da qərar qəbul olunmasıdır. İkinci də dəfələrlə mən şahid oldum ki, hakim konkret olaraq müqaviləni imza atılıb. Bunu şərt gətirir. Hərsən ki, müqaviləyə imza atılsa da iki tərəfli müqavilə imzalanıb, ancaq bank o öhdəliyi icra eləməyib. Çox təəssüf edirəm. Mən çoxdan idi Azərbaycanda məhkəmələrdə iştirak eləmirdim və məhkəmə proseslərini izləmirdim. Bugün izlədiyim məhkəmə prosesindən çox narazı qaldım. Mən əminəm ki, möhtərəm cənab prezidentin məhkəmələrlə bağlı islahatı bizim gözlədiyimiz ümidləri doğrultacaq. Çünki bugünkü məhkəmə də hələ bir şov xarakteri daşıdığı açıq-aşkar göründü. Çünki bir insanın taleyi ilə bu qədər asanlıqla oynamaq və vəkilləri dinlədikdən sonra sadəcə iddianı rədd etmək, təmin etməmək, bu məhkəmə məhkəmənin adına şərəf gətirən bir hal deyil. Faktlar sadalandı ki, amma bir vətəndaş olaraq, bir ziyalı olaraq bir insanın hüquqlarının bərpa olunması adətən məhkəmələrə etibarlanır. Amma bugün gedən məhkəmə prosesində biz bunun şahidi olmadıq. Rəhman qardaşımın haqqı bu günləri bərpa olunmalıydı, amma biz onun şahidi olmadıq. Məsələ ilə bağlı TV8 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.